Ötən gün qəfildən güclənən külək Mingə çevirdə fəsadlar törədib. Bir neçə saat davam edən təbiət hadisəsi zamanı şəhərin müxtəlif ünvanlarında iri gövdəli ağaclar aşıb. Aydın Məhmədov küçəsində kökündən qopan ağac avtomobillərin intensiv hərəkət etdiyi yola düşüb. Yerli sakinlər hadisə zamanı bir neçə sürücünün anında təhlükədən yayındıqlarını bildiriblər. Güclü külək elektrik naqillərini də qopardaraq enerji verilişində fasilələr yaranmasına səbəb olub. Təbiət hadisəsinin fəsadlarını aradan qaldırılması üçün aidiyyəti qurumlar işə başlayıb. Qeyd edək ki, şəhərin elektrik enerjisi verilişində yaranan fasilələr gecə saatlarında tam aradan qaldırılıb. Cabir Məmmədov, Şamxal Cəlloğlu, Səs TV, Mingəçevir.